Xoş gördük bəbələr, bugün sizə aldığım bu maşını kolleksiyama əlavə elədiyim BMW yol polis xidməti maşını təqdim edirəm, çəkib görsəzirəm. Maşın ümumiyyətlə ölkəyə təzə gəlib və təəssüf ki, çox az video var bu maşın haqqında, üstəlik qısa videolardır. Ona görə dedim ki, mən də öz videomu çəkim, kimsə olmaq istəsə daha çox məlumat verim. Mən məsələn bilmirdim ki, maşının üstündəki işıqlar da yanır. Maşının ölçüsü 1/24-dür. Burada yol polis Azərbaycanın gerbi də var. Təbii ki, nömrəsi də var. 17-100. Bagajı açılır, 4 qapısı açılır. Qapılarında şey yoxdur. Səsi də gəlir. Burada yuxarıdakı ışıqları az bilmir, amma maşını belə tutanda rahat görmək olur ki, yuxarıdakı ışıqları dayanır və arxa ışıqları da. Bağlayın, qatılarım. Buradan düyməsi də var, rahat açmaq üçün. Burada, necə ki, görsəsin. Yəni, uşaqlara hədiyə eləmək üçün yaxud da kolleksiya üçün almağa dəyər. Salonu da yaxşıdır, indi bilmirəm nə dərəcədə çəkib görsəcə biləcəm. Salonu da görsəcəm. Satış qiyməti də 25-30 manat arası dəyişir. Qiymətinə görə müqayisə eləsək, yəni çox yaxşıdır. Ümumiyyətlə, bir də onu da qeyd edeyim ki, qabaq təkərləri dönmür. Məsələn, burada bütün maşınlar 1/24 ölçüdədir. Mercedes-in qabaq təkəri dönmür. Və yaxud da ki, bu da Mercedes-dir 1/24. Bunda qabaq təkərləri dönür, amma bu YPX BMW-nin təəssüf ki, qabaq təkərləri dönür. Amma yenə də çox yaxşı belə işləyirlər dizaynı. Bu bir yandan da 25-30 manatlıq maşından hər halda o şey gözləməyə də dəyməz. Belə götürəndə amma çox istəmədən oldu. Çox yəni yaxşı bir şeydir. Olmağa dəyər maddədir. Bakalar, böbələr.